Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 15-ci gecə saatlarından başlayaraq Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqeylərindən Kəlbəcər rayonunun Zəyli və Yerlicə yaşayış məntəqələrində yerləşən Azərbaycan ordusunun mövqeylərini atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Mövqeylərimiz heç bir səbəb olmadan snayper tüfəngi və qumbaratdan da daxil olmaqla müxtəlif çaplı atıcı silahlardan istifadə edən qarşı tərəfin intensiv atəşinə məruz qalıb. Bundan əlavə, bu istiqamətdə infrastrukturun bərpası məqsədi ilə yol işləri aparan traktor və bölmələrimizə təminat daşıyan 2 ədəd KAMAZ markalı avtomobil də noyabrın 15-ci səhər saatlarında Ermənistan hərbi bölmələri tərəfindən atəşə tutulub. Texnikaya zərər dəysə də şəxsi heyət arasında xəsarət alan olmayıb. Ermənistan Silahlı Qüvvələrinin təxribatlarının, həmçinin döyüş mövqeylərində aparılan mühəndis işlərinin qarşısını almaq məqsədi ilə bu istiqamətdə yerləşən bölmələrimiz tərəfindən plana uyğun adekvat tədbirlər görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Bir daha bildiririk ki, dövlət sərhəddində yaradılan istənilən qarşıdurmanın nəticələrinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşəcək.